Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində 10 saylı məktəbin yeni açılan mərkəzi xəstəxananın yaxınlığında Abşeron Gənclər Şəhərciyində Riyad Ticarət Mərkəzi ilə üzbəüz yerləşir bu kompleks. Yerçəkən mənzilimiz çıxıb satışa, ümumi sayısı 50 kvadrat metrdən ibarətdir. Qonaq otağı da burada və qonaq otağının qarşı hissəsində mətbəxi var. Bəzi əşyalar evdə qalır, bəziləri çıxarılır. Real bazar qiymətidir və hətta real bazar qiymətindən ucuz satılır, təcili satılır. Buna ehtiyac olduğuna görə giriş qapısı buradadır. Proyekt yaxşı proyektdir. Xırda 50 kvadratlıq ev olmağına baxmayaraq yer çəkən mənzildir qeyd etdim. Sanuzel. Yataq otaqları burada iç-içədir. Burada uşaq yataq otağıdır. Və bu otaqdan da digər yataq otağına keçmə yeri qoyulub. Bu otaqda olan yataq mebeli qalır, çıxarılmır. Bina 11 mərtəbədən ibarətdir. Mənzil qanuni 11-ci mərtəbədir. Bunun üstü mansardır. Amma bu mərtəbə qanuni mərtəbədir. Ətraflı kanalımıza abunə ola bilərsiniz. Bugünə bu qədər. Təşəkkürlər, sağ olun.